Elimizin, obamızın hürmetli şairi Mürvət Şəmkirin bir qəmli şeirini sizlərə ərmağan etmək istəyirəm. Başıma gelmez ayım, elimden ayırlar gelmez ayımdan. Gelen ay deyiften elbele bakarlar yazakım. Vatandaki şirin dilmez ay, dilmez ay güzel dilmez ay. Bir gün ölərəm gülüzlü yarım, yığışar başıma el məzarımda. Ağı deyib də bax ağlayacaqdı o səndəki şirin dil məzarımda. Dubarə şair necədir? Deyə şad olun. Sen bu dünyadan eybelen ehdimi karım. Sen kışım yazın o sonbayı, harmay canım o sonbayı, harmay. Gelmesen de sağ ol, gelsen de yarım, gözleyeceğim yolumu bilmez ayağım, elimden ay canım bilmez ayağım. Sen bu dünyada əhdim ilqarım, sen qışım yazım o sonbaharım. Gəlməsən də sağ ol, gəlsən də yarım, gözləyərəm yolumu bil məzarımda. Dünyadan köçər hamı qonaqdır, gezi tez var bu dünya sabahdır. Bir ah nalə çəkib ağlayan vaxtı, göz yaşların olar sel məzarımda. Verer sana ey kederi gemi, sasların genç yaşta taparayım, delin ay canım taparayım delin. Sen unutmazsan aman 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 dilerim beni.
Mürüvvət verər sana kədəri qəmi, saçların gənc yaşda tapar ağ dəni. Bir sən unutmazsan bilirəm məni, ötsə də neçə ay il məzarımda. Şairə can sağlığı arzulayıram.